بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على أشرف الأنبياء والمرسلين، عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين، أما بعد. أمر رجال الله سلامنا سلام نرام وسنرى السلام عليكم ورحمة الله وبركاته ديالنا سنرى شيخ الإسلام ابن كيم رحمه الله درد ودوا كتابنا دوام اليري və sonra Şeyx Buruç Rahimahullah faslun əşşirk və kibru yunafiyani ta'atallahi vahdə. Şirk və kibir, Allah şərik qoşmaq və təkəbbürlü olmaq, Allah Teala'ya itaəti, Allah Teala'ya itaətə zərər verir. Allah Teala'ya itaəti ziddidir. Allah'a itaətin ziddidir. Və buruçu fələmmə kənə şirku əkbərə şeyin münafətən lil əmri, الذي خلق الله له الخلق وأمر لأجله بالأمر كان أكبر الكبائر عند الله. وبروك شرك böyük günah, ona görə böyük günahdır ki o Allah Taala'nın insanları nə üçün yaratdığı şeyə ziddir. Və kibir də Allah Taala'nın insan nə üçün yaratdığı, nə üçün onu xalq elədiyi şeyə ziddir və ona görə də Allah katında bu iki şey böyük günahlardan sayılıb. Və kəzəlikəl kibru və təvabi'uhu kəmə təqəddəm. Həmçinin kibir də bu cürdür və ona bağlı olan şeylər də. Fə inna Allah subhanəhə və teala xaləqəl xalqə və ənzələ əl-kütübə litəkunə ta'atu ləhu vəhdə. Allah təala kitabları onun üçün indirib və insanları onun üçün yaradıb, o da Allah Teala'ya tək ibadət və tək itaət olsun. Və şirk və kibru yunafiyani zəlik, şirk və kibr isə bu şeyə zidd olan məsələdir. Və kəzəlikə harramallahu əl-cənnətə alə əhli şirk və kibr. Həmçin Allah Teala şirk və kibr əhlinə cənnəti haram eləyib. Fələ yədxuluhə mən fi qalbihi misqalu zərratin min kibr. Və kimin qəlbində zərrə qədər kibirdən pay varsa, o cənnətə girməyəcək. O cənnətə daxil olmayacaq. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, qəlbində zərrə qədər kibir olan cəhənnəmə girəcək. Daha doğrusu qəlbində zərrə qədər kibir olan cənnətə girməyəcək. Yəni cəhənnəmə girəcək. Və sonra şeyx növbəti fəsildə buyurur ki, faslun al-qawlu alallahi bila ilmin fi asma'ihi və sifatihi və fa'lihi. Allah Teala'nın adından, sifətlərində, adlarında və sifətlərində və feillərində Allahın adından yalan danışmaq və ya elmsiz danışmaq. Və sonra Şeyx Buyuc Rahimahullah və yəli zəlikə fi kibaril məfsədəti və bundan, yəni bu şeydən sonra böyük bir məfsədə gəlir. Böyük bir məfsədə gəlir. Əl-qavlu aləllahi bilə ilmin fi əsmaihi və sifatihi və əfəalihi və vasfuhu bidud mə vasafə bihi nəfsəhu və vasafəhu bihi rəsuluhu sallallahu aleyhi və səlləmə. Və əmçinin şeyx buyuruq rahiməhullah məfsədə fəsad odur ki, Allah Teala'nın adlarında və sifətlərində və feillərində Allah Teala'nı elimsiz olaraq Allah və rəsulunun vəsf etdiyindən qeyri vəsf eləmək. فهو أشد شيء مناقضة ومنافاة لحكمة من له كمال الخلق والأمر و bu da şiddətli şəkildə ziddiyyət təşkil edir kamil yaradan və kamil əmir sahibi olan Allah Teala'nın hikmətinə ziddiyyət təşkil edir və qadhu fi nəfsir rububiyyəti və xasaisir rabb və həmçinin rububiyyətə zidd rububiyyətə zərər gətirir və həmçinin Rabbin xüsusiyyətlərinə zərər gətirir. Fə in sadara zəlikə min ilm an ilmin fə huvə inadun aqbahu minə şirki və azamu ismənə indallah. Və buyurur ki, əgərlərim, bu şey elmi tərəfdən, yəni elmlə varid olsa, bu şey insandan elmlə deyilsə, o zaman bu Allah qatında şirkdən də daha çirkin bir günahdır. Və Allah təala ad və sifətlərində elmsiz danışmaq və elmsiz yozum eləmək və Allah Teala'ya qoşulan ən böyük şirklərdəndir. Ona görə də əhlüsünnə vəl cəmaə sələflər
Allah Taala ad və sifətləri haqqında necə gəlib o cür deyirlər. Bənzətmədən, keyfiyyət vermədən iman edirlər və keyfiyyətinə varmırlar. Necəliyinə, nəcürlüyünə baxmırlar. Lakin nə gəlibsə Allah Taaladan və ya Allah Rasulü sallallahu aleyhi ve sellemdən onu isbat edirlər Allah Taala haqqında. Və Əhl-i Sünnə və Cəmanın eytiqadı bu məsələdə açıqdır. Və ona görə də Əbu Hanifə rahiməhullah məsələn onlardan Əbu Hanifə rahiməhullah buyurur ki, İttəfəqəl fuqahəu və kulluhum minəşşərqi vəl qarbi aləl imani bil Qur'ani vəl əhədisə ləti cəə bihə əs-siqatu ən Rasulillahi sallallahu aleyhi ve sellem fi sifətir Rabbi əzzə və cəllə min qeyri təfsirin vələ vasfin vələ teşbih. Və Şeyh Buruş rahiməhullah imam Əbu Hanifə fəqihlər ittifak edib ki, həm şərqdə, həm qərbdə Allah Taalanın kitabına və Allah Rasulullah sallallahu aleyhi ve sellemdən gələn hədislərə, o hədislər ki, doğru sənədlərlə bizə gəlib çatıb, ona iman etmək və Allah Taalanın sifətlərini ispat etmək heç bir yozun vermədən və vəsf eləmədən, bənzətmədən. فَمَنْ فَسَّرَ شَيْئًا مِنْ ذَٰلِكَ فَقَدْ خَرَجَ مِمَّا كَانَ عَلَيْهِ النَّبِيُّ صَلَى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ وَفَارَقَ الْجَمَاعَةِ. Kim Allah Rasulü sallallahu aleyhi ve sellemin Allah'ı vəsf etdiyindən başqa və Quranın Allah'ı vəsf etdiyindən başqa bir şeylə Allah Taalanı vəsf eləsə və ya Allah'ın vəsfini və ya Peyğəmbərin vəsfini təfsir eləsə, təvil eləsə, yoxsa və buyurur ki, rahimahullah, kim bunu eləsə Peyğəmbər sallallahu aleyhi ve sellemin gətirdiyi şeydən qırağa çıxıb və o cəmaatı bölüb. فَإِنَّهُمْ لَمْ يَصِفُوا وَلَمْ يُفَسِّرُوا. Onlar, yəni Peyğəmbər və onun əshabı, onlar nə vəsf eləmədilər, nə də ki yozmadılar. وَلَكِنْ آمَنُوا بِمَا فِي الْكِتَابِ وَالسُنَّةِ ثُمَّ سَكَتُوا. Onlar iman etdilər Qurandakı şeyə və sünnədəki şeylərə və sonra sustular. İman etdilər, lakin demədilər necə, nə cür. Və buyurur rahimehullah, فَمَنْ قَالَ بِقَوْلِ جَهْمٍ فَقَدْ فَارَقَ الْجَمَاعَةِ. Kim cəhminin sözündirsə, o artıq cəmaatı bölüb. Və əgərlərim Allahın Quran-ı Kərimdə özünə aid etdiyi sifətləri, özünə nisbət etdiyi sifətləri necə gəlib zahirdə isbat eləmək, Allahı cisimləşdirmək, cisim vermək olsaydı, gərək alimlər isbat, yəni sakit durmazdılar, onu yozardılar. Onu yozardılar, təfsir verərdilər. Və ya başqa yozumlarla insanlara bəyan edərdilər. Və həmçinin fikir versək İmam Malik rahimahullaha, İmam Malik rahimahullahın yanına gəlirlər və soruşurlar ki, necə istiva etdi? Və ona deyirlər ki, Ər-Rəhmanu aləl arş istəvə, keyfə istəvə? Rəhman ərşə ucaldı, necə ucaldı? Və İmam Malik rahimahullah dedi ki, Əl-istivəu qeyr-ü məchul. Yəni, istiva gizlin bir şey deyil, yəni istiva məlumdur. وَالْكَيْفُ غَيْرُ مَعْقُوتٍ. Ağıl dərk eləyə bilməz keyfiyyəti. Yəni, istivanın keyfiyyətini ağıl dərk eləyə bilməz. Amma mənası məlumdur. İstiva məlumdur, keyfiyyəti isə, yəni necə Allah Taala istivə eləyib? Allah Taalanın özünə layiq olan şəkildə. وَالْاِمَانُ بِهِ وَاجِبْ. İman ona vacibdir. İman etmək vacibdir. Yəni Allah Taala ərşə istivə eləyib. İman eləmək vacibdir. وَالسُؤَالُ عَنْهُ بِدَعَ. Və keyfiyyət haqqında sual vermək necə istivə eləyib? Bu bidətdir. Və bu, yəni bu imamlar, İmam Malik, həmçin İmam Əhməddən və başqa imamlardan gətirmək olar, həmçin İmam Şafidən ki, onlar ispat ediblər ki, Allah Taala ucadadır. Allah Taala ucadadır. Və onların bu kəlimələri ağıl sahibləri üçün yetərlidir. Ağıl sahibləri üçün yetərlidir. Ona görə bu məsələlər Əhl-i Sünnədə icma ilə qeyd olunmuşdur. Allah Taala ərşin üzərində olması o demək deyil ki, Allah Taalaya məkan vermək, yəni ərşin üzərində məkan var, yer var. Çünki ərş özü məxluqatın sonudur. Ərşdən sonra məxluq yoxdur. Ərşdən sonra məxluq yoxdur. Ərş artıq məxluqatın sonudur. Allah Taala da özünə layiq şəkildə ərşə istivə eləyib. İstəvə aləl arş, istivəən yəliqu bi cəlalihi. Necə əhlüsünnə alimləri, sələf alimləri deyir.
istiva etdi ərşin üzərində, necə onun cəlalına layiq idi. Və İmam Malikin bu sözü başqa sifətlərə də aiddir. Məsələn, biri səndən gəlib soruşsa, Allah Taala necə gecənin üçdə birində səmaya nazil olur? Deyirsən ki, məsələn, cavab versən ki, ona nazil olmaq məlumdur. Keyfiyyəti məchuldur. Ona iman etmək vacibdir, sual vermək bidətdir. Biri gəlib sənə Allah Taalanın başqa sifətini soruşur. Eyni bu şeyi deyirsən. Eyni bu şeyi deyirsən. Və sonra Şeyx Buruk Rahimahullah فَإِنَّ الْمُشْرِكَ الْمُقِرَّ بِصِفَاتِ الرَّبِّ خَيْرٌ مِنَ الْمُعَطِّلِ الْجَاهِدِ لِصِفَاتِ كَمَالِهِ Və sonra Şeyx Rahimahullah buyuruyor ki, Allah'a şərik qoşan, Allah Taala'ya şərik qoşan müşrik, Allah Taala'nın kamil sifətlərini inkar edən, rədd edən müşrikdən, o müşrik Allah'ın kamil sifətlərini Allah'da ispat edir. Ondan daha xeyirlidir. Və buyurur ki, rahim Allah kəmə ənə mən aqarra li məlikin bil mülk, necə ki, bir insan bir məlikə onun məlik olduğunu və mülk sahibi olduğunu ispat eləsə və ləm yəchəd mülkəhu və lə əssifəti ləti istəhaqqa bihəl məliku və məlikin mülk sahibi olmasını və onun mülkü haqq eləməsini ona təsdiq eləsə وَلَكِنْ جَعَلَى مَعْهُ شَر۪يكًا ف۪ي بَعْضِ الْأُمُورِ يُقَرِّبُهُ اِلَيْهِ Lakin ona bəzi şeylərdə başqalarını şərik qoşsa, bu xeyirlidir mimmən cəhədə sıfəti l-məlik. Ondan xeyirlidir ki, o məlikin sifətlərini inkar edir. Yəni, məlikin məlik olma, mülk, qüdrət sahibi olmaq sifətlərini inkar edir. وَمَا يَكُونُ بِهِ مَلِكًا Hansı ki, o sifətləri inkar edəndə artıq o məlik olmur. O məlik olmur artıq. O olur qul. Və ona görə İmam İbn-i Qeym Rahimahullah bu misal gətirir ki, hətta bu qədər təhlükəlidir. Bu qədər təhlükəlidir. Və sonra Şeyh Rahimahullah bu cəhədə əmrun مُسْتَقَرٌ فِي سَائِرِ الْفِطَرِ وَالْعُقُولِ Və bu məsələ fitrət və ağılla, yəni istiqrar olan, qərar tapan bir məsələdir. Və ümumiyyətlə, Allah Taala'nın uluvda olması, Allah Taala'nın ucada olması həm ağılla, həm dəlillə, həm fitrətlə isbat olunan bir məsələdir. Allah Taala ucadadır. Fitrət buna dəlalət edir. Hətta insan dua eləyəndə əlin göyə qaldırır. Hətta insan səcdədə olanda, ən aşağı yerdə olanda dua edərkən qəlbi yuxarı ilə irtibat edir. Allah Taala'nın göydə olmasına etiqad edir. Ona görə kəlam alimləri dünyasını dəyişən zaman onlardan bəzilərinə tövbə müvəffəq olur, tövbə müyəssər olur. Onlar deyirlər ki, kaş ki biz Kufədə olan qoca qarıların etiqadında olardıq. Kaş ki biz Kufədə olan qoca qarıların etiqadında olardıq. Yəni bu etiqadlara baş vurmazdıq. Və ona görə də bəzi alimlər bu məsələdə, yəni ciddi şəkildə danışıblar. Hətta fitrətin buna dəlil olduğunu gətirirlər. Hətta Səid ibn Cübeyrdən rəvayət olunur ki, Səid ibn Cübeyr deyir ki, yəni o şeyi ki, bədəvi bilmir, o dindən deyil. O şeyi ki, səhra ərəbi bilmir, o dindən deyil. Səhra ərəbi bilmir, o dindən deyil. O demək deyil ki, dinin yəni incə məsələlərini, fikih, usul, təfsir məsələlərini bədəvi bilməlidir. Xeyr. Yəni, o şey ki, o fitrət sahibi, o səhrada yaşayan bədəvi fitrəti ilə bilir, bax elə o dindir. O şey ki, onlar bilmir, o din deyil. Yəni, o mənada ki, insan fitrəti ilə ispat eləyir Allah Talanın sifətlərini, hansı ki, Allah Tala özünə neyniyib, layiq bilib. O da uluv sifətidir. Və həmçinin Şeyh Rahimallah buyurur ki, Və bu ki, fəeynə l-qadxu fi sifətil kəməli vəl-cəhdü ləhə min ibadətin vasitətin beynəl məbudi əl-haqq və beynəl əbid. Və deyir ki, rahiməhullah, Allah Talanın kamil sifətini dəyərləndirən ki, aşağılayan onlar ki, yəni Allah Talaya vasitə qoşanlarla və Allah Talanın sifətini
Allah Taala'nın sifətini inkar edənlər, yəni onlar arasında, yəni daha qadh eləyən, daha aşağılayan hansıdır? Yətəqarrabu ileyhi bi ibadəti tilkəl vasitəti i'zaman lehu və iclələ. Və həmçin deyir ki, o ki, yəni yaxınlaşır Allah Taala'ya, Allah Taala'ya yaxınlaşır nə ilə? Yəni o şeyləri vasitə qoşmaqla. Və sonra buyuruş rahimehullah, yəni hər ikisi, yəni deyir ki, həmçinin sifət, yəni kamil sifətlərini qət eləyən, yəni inkar eləyən və yaxud da cəhd eləyən və Allah Taala'ya vasitə qoşan, ibadət eləyənlər, bunlar Allah Taala'nı təzim və iclal eləmirlər. Və buyuruş rahimehullah, fədəu ta'tili huvə dəul udalulləzi la dəva lehu. Və deyir ki, ta'til Allah Taala'nın sifətlərini inkar eləmək dərdi çox, yəni böyük bir dərddir, çox pis bir xəstəlikdir ki, onun dərmanı çətindir və ya dərmanı yoxdur. Və lihədə həkəllahu an imamil muattiləti firavuna ennehu enkara alə Musə mə əxbarahu bihi min ənə rabbəhu fəvqa səməvət. Və deyir ki, necə ki Allah Taala muattilələrin, Allah Taala'nın sifətlərini inkar edənlərin İmamı olan Firavuna və onun haqqında xəbər vermişdi ki, o Allah Taala'nın Musanın Allah haqqında verdiyi sifətləri nə eləmişdi? İnkar etmişdi və onlardan biri də Allah Taala'nın uzadı olması idi. Necə buyurur ki, "Fəqalə ya Həman ibn li sarhan la'alli ablughul əsbab." Ey Həman, mənim üçün bir yəni bir qalatik Əsbəbə səməvəti fəəttəliə ilə iləhi Musə və inni ilə əzunnuhu kəzibə. Mən Musanın ilahına tərəf yüksəlim və onun tərəf, Rəbbinə tərəf gedim, mən onu yalancı sayıram. Yəni Allah Taala'nın, yəni baxarsınız Firon burada, yəni deyir ki, mənə sarh tirk, qəsir tirk və yaxud da bir bina tirk, mən Musanın Rəbbinə tərəf gedim. Və haradasa Firavun etiqad eləyirdi, Allahın uzadı olmasa bilirdi, lakin inkar eləyirdi. Lakin inkar eləyirdi Firavun. Və buyurur ki, rahimallahu və həccə Şeyxu Əbu'l-Həsən Əl-Əş'ari fi kütübihi aləl-muattilati bi hədihi əl-əyə. Və Əbu'l-Həsən Əl-Əş'ari öz İbana kitabında bu ayəni muattilərə qarşı dəlil gətmişdi. Və buyurur ki, rahimallah və Əbu'l-Həsən Əl-Əşari rahimahullah əlhamdülillah əşarilikdən tövbə edib və əşarilik deyildi o, kulləbili idi, əşarilik deyildi, o kulləbi əqidəsi idi, hansı ki, əvvəl özü mu'təzil olmuşdu, sonra ondan tövbə eləmişdi və sonra o kulləbilikdən, yəni mu'təzilikdən kulləbiliyə keçmişdi, kulləbi əqidəsindən də nəyə keçmişdi? Əhl-i sünnə etiqadına keçmişdi və o cür də İnşallah dünyasını dəyişmişdir. Və sonra Şeyx Rahimallah buyurur ki, وَقَدْ ذَكَرْنَا لَغْضَهُ فِي غَيْرِ هَذَا الْمَوْضُعُ Və biz onun sözünü başqa yerdə qeyd eləmişik. Və biz burada ispat eləməyə, yəni bəhs eləmirik. Saz olaraq biz İbn-i Qeymin Dərd Ədəva kitabını oxuyuruq və bu məsələlərə gəldikcə belə sətihi də olsa toxunuruq. Və sonra Şeyx Rahimallah buyurur ki, وَالْقَوْلُ عَلَى اللَّهِ بِلَا عِلْمٍ وَالشِّرْكُ مُتَلَازِمًا Allah haqqında elmsiz danışmaq və şərik eyni şeydir, bir-birinə bağlıdır. وَلَمَّا كَانَتِ الْبِدَعُ الْمُضِلَّةُ جَهْلًا بِصِفَاتِ اللَّهِ وَتَكْذِيبًا بِمَا أَخْبَرَ بِهِ عَنْ نَفْسِهِ وَأَخْبَرَ بِهِ عَنْ رَسُولِهِ اِنَادًا وَجَهْلًا كَانَتْ مِنْ أَكْبَرِ الْكَبَائِرِ Yəni, bid'ət, o bid'ət ki, azdırır, Allah Taala'nın ad və sifətləri haqqında, xüsusən sifətləri haqqında yalan danışmaq və Allahın özü haqqında və Rasulu sallallahu aleyhi və səlləm onun haqqında verdiyi xəbərləri cahilliklə inad etmək və bu ən böyük günahlardandır. Və in qasurat anil küfr və kanat ahabba ila iblisə min kəbairiz zunub. Və deyir ki, bu, yəni iblisə sevimli olan ən əzəmətli əməllərdəndir. Və ləmmə kəmə qala bədu sələf, necə bəzi sələflər deyərdi ki, əl-bid'ətu ahabbu ila iblisə minəl ma'siyyə. Bid'ət, iblisə asilikdən daha sevimlidir. Ənəl masiyyətə yutəbu minhə vəl-bid'ətü lə yutəbu minhə. Çünki bid'ətdən tövbə yoxdur.
Amma asi olan isə ondan tövbə edir. Çünki o səhv olduğunu bilir, amma bidətçi isə doğru yolda olduğunu zənn edir və ona dəvət edir. Və qalə iblis, iblis demişdir ki, əhləqtü binə Ədəmə bizdunub. Adəm evladın günahlarla həlak etdim və əhləkəni bil istiğfəri və bilə iləhə illallah. O məni istiğfar, yəni Allahdan bağışlanma diləməklə və lə iləhə illallahla həlak etdi. فَلَمَّ رَأَيْتُ ذَٰلِكَ بَثَثْتُ ف۪يهِمْ الْأَهْوَى O zaman ki, onlarda bu şeyi gördüm, yəni istiğfar və lə iləhə illallahı gördüm, onlar arasında havanı, yəni bidəti yaydım. وَهُمْ يُذْنِبُونَ وَلَا يَتُوبُونَ Onlar, o bidət yayanlar, günah edirlər, lakin tövbə etmirlər. Yəni bu bidəti yayırlar və tövbə etmirlər. لِأَنَّهُمْ يَحْسَبُونَ أَنَّهُمْ يُحْسِنُونَ صُنَعَى Çünki onlar elə zənn edirlər ki, onlar yaxşı iş görürlər. Onlar yaxşı əməl üzərində olduqlarını zənn edirlər. Və məlumun ənə əl-müznibə innəmə dararuhu alə nəfsihi. Və biz bilirik ki, günahkarın zərəri öz nəfsinədir. Və əmməl mübtədiu fə dararuhu alə nəv. Amma bidətçinin zərəri isə növlüdür. Yəni, özündən də qırağa təsir edir. Və fitnətül mübtədii fi əsliddin, bidətçinin fitnəti dinin əslində, və fitnətül müznibi fi şəhvə. Amma yəni günahkarın fitnəsi şəhvətdədir. Və buyurur rahiməhullah, vəl mübtədii qad qa'adə linnəsi alə sıratilləhil müstəqim yəsudduhum anhu, vəl müznibu leysə kəzəlik. Və buyurur ki, bidətçi insanların yolunda diyanıb insanların yolunu kəsir və Allah talanın yolundan insanları uzaqlaşdırır, amma bidətçi ilə deyil. Daha doğrusu, bidətçi insanları yolu üzərində diyanıb insanları azdırır, amma günahkar ilə deyil. Amma günahkar elə deyil. O deyir ki, mən günah elədim, səhv elədim, mənim arxamca gedməyin, mən eləni eləməyin. Amma bidətçi isə Allahın doğru yolu üzərində diyanıb insanları azdırır. وَالْمُبْتَدِعُ قَادِهٌ فِي أَوْصَافِ الرَّبِّ وَكَمَالِهِ وَالْمُذْنِبُ لَيْسَ كَذَلِكَ Bidətçi Allah Teala'nın sifətlərini inkar edir və onu onu qadh edir, inkar edir. Lakin bidətçi lakin günahkar ilə deyil. Günahkar deyir, uca Rəbbim mənə bağışlasın. Ucada olan Allah mənə bağışlasın. Hətta avamların ağzından eşidirsiniz. Deyir ki, məsəl üçün deyirlər ki, göydə olan Allah göydə olan Allah bizi qorusun. Allah ucadadır. Uca Allah. Və ona görə həmçinin Şeyx Buruş Rahimallah var mübtədi'u munaqidun limə cəəbihir Rasul sallallahu aleyhi ve sellem yəni bidətçi Allah Rasulunun gətirdiyi şeyə zidd olan bir insandır. Və l-asi ləysə kəzəlik asi isə elə deyil. Asi elə deyil. Asi günahkar olduğunu bilir. Bidətçi isə doğru yolda olduğunu zənn edir və insanları ona dəvət edir və sonra Şeyx Rahimahullah buyurur ki, İbn-i Qayyim وَالْمُبْتَدِعُ يَقْتَعُ عَلَى النَّاسِ طَرِيقَ الْآخِرَةِ Bidətçi insanların ahirət yolunu bağlayır, tutur və ya kəsir. وَالْعَاسِ بِأُسْسَيْرِ بِسَبَبِ ذُنُوبِهِ Asi isə o doğru yolda, yəni o doğru yolda yavaş-yavaş gedir. Yəni günahları onu o yolda sürətli gedməyə mane olur. Və bu, İmam İbn-i Qeym Rahimallahın gətirdiyi babıdır və biz qısa olaraq bunu oxuduq və qardaşlara fayda olsun. İnşallah gələn dərslərimizdə növbəti fəsillərə toxunacaq. Allah Taala istəyir ki, Allah Taala işlənlər üçün faydalı eləsin. Allah Taala şeyxə oxuyana və işlənlərə rəhmət eləsin. Əs-səlamu aleyküm, rəhmətullahi və barakatuhu.